Salam aleykum, texnologiya ustası Natiq Web YouTube kanalına hoş gəlmişsiniz. Bu videoda sizlərə 10 addımda telefon sürətləndirməyi göstərəcəm. Videoya keçməzdən əvvəl kanala abunə olub videoya like atarsanız çox sevinərəm. Çox uzatmadan videoya keçək. Birinci addım telefonun kilit ekranı və ana ekranı haqqında olacaq. Videoda göründüyü kimi Google'dan qara divar kağızı yükləməliyik. Zaten her Android telefonda bunu əlavə eləmək rahatdır ve eynidir. Ekrana sıxıb saxlayırıq ve aşağıdan divar kağızına daxil oluruq. Buradan isə seçirik, əlavə edirik ve tətbiq edirik. İki ekrana da tətbiq etməyinizi tövsiyə edirəm, çünki telefon həm yorulmayacaq, həm də sürətli işləyəcək. İkinci addım telefonda artıq olan proqramlar, şəkillər, videolar haqqında olacaq. İstifadə etmədiyiniz proqramları telefonunuzdan silmənizi tövsiyə edirəm. Ayarlara daxil olub, aşağı sürüşdürüb tətbiqlərə daxil oluruq və tətbiqləri idarə etdən silə daxil oluruq. Buradan isə lazımsız bütün proqramları seçirik və aradan qaldırırıq. Bu lazımsız proqramlar telefonun yavaş işləməsinə məcbur edir. Və sonra fayllar proqramına daxil olub, buradan lazımsız şəkilləri və videoları da aradan qaldırırıq. Bunlar da telefonu yavaşladır. Üçüncü addım telefonda təmizləyici proqramlar haqqında olacaq. Markasından, modelindən asılı olmayaraq son model telefonlarda təmizləyici proqramları var. Xiaomi telefonda da bu formada təmizləyici proqramı var. Samsung'da Xiaomi'dən fərqli olaraq ayarlar bölümündən batarya və cihaza qayğı bölümündən təmizləyə bilərsiniz. Burada WhatsApp, Facebook təmizləyici kimi seçimlər var. İstifadə edə bilərsiniz və telefona kənar təmizləyici proqramı yükləməyinizi tövsiyə etmirəm, çünki o proqramlar telefonun isinməsini, donmasını və yavaş işləməsini məcbur edə bilir. Telefon əgər yavaş işləyirsə, bu proqramı tez-tez işlətmənizi tövsiyə edirəm. Dördüncü addım avtomatik senkronizasiya və yedəkləmə haqqında olacaq. Hər Android telefonda eynidir, ayarlara daxil oluruq və buradan aşağı sürüşdürüb senkronizasiya və hesablara daxil oluruq. Burada eğer senkronizasiya aktifdirsə, ona kapalı edirik. Senkronizasiya zamanı telefon dataları senkronizasiya olur ve telefon zayıf işlemeye ve donmağa məruz kalır. Tövsiyem odur ki, bu senkronizasiya lazım olduğu vaxtda istifadə edin ve kapalı edin. Ama istəsəz açıq da saxlayabilirsiniz, bu sizin seçiminiz olsun. 5-ci addım animasiyalar ve keçiş effektleri hakkında olacak. Yine bu da her Android telefonda eynidir. Ayarları daxil oluruq ve axtarış bölümüne animasiyaları silin yazırıq. Ve ilk çıxana daxil oluruq. Buradan ise aşağı sürüşdürüb animasiyaları silin olanı aktif edirik. Bu animasiyaları kapalı etmək istəmirsinizsə, telefon haqqında da MIUI versiyasına 7 dəfə toxunaraq tərtibatçı rejimini aktif etməliyik və aşağı sürüşdürərək əlavə tənzimləmələrdən ən aşağı sürüşdürüb tərtibatçı hissəsinə daxil olmalıyıq və buradan bir xeylim aşağı sürüşdürərək animasiyaları tapmalıyıq. Bu animasiya ölçüsünü istəsəz 5x edə bilərsiniz, amma mən tövsiyə edirəm ki, hamısının animasiyaları kapalı olaraq seçin. Bu animasiyalar telefonun yavaş işləməyə məcbur edir. 6-cı addım çox yer tutan proqramlar və light proqramlar haqqında olacaq. Hər proqramın özünə aid light forması var. Google Play'dan axtarış edərək light formada proqramları tapa bilərsiniz. Instagram olsun, Facebook olsun, WhatsApp olsun fərq eləmir. Hər proqramın light, yəni qısaldılmış, kiçildilmiş forması var. Light dedikdə yəni telefonda az yer tutur, az veri istifadə edir, telefonu az yorur, o formada yükləyib istifadə edə bilərsiniz. 7-ci addım avtomatik proqram yeniləmələri haqqında olacaq. Telefonda və Play Store'da proqram yeniləmələri bağlamaq mümkündür. İlk növbədə ayarlara daxil oluruq və ikinciyə daxil oluruq. Buradan isə sağ üstdən ayarlara daxil oluruq və avtomatik yeniləmələri bağlayırıq və geri qayıdıb Google Play Store'a daxil oluruq. Buradan isə sağ üstdən hesabımıza daxil olub aşağıdan ayarlara daxil oluruq və buradan doğrulamanı aktif edirik və avtomatik proqram yeniləyiciyə daxil oluruq. Buradan isə proqramları yeniləmə olaraq seçirik və tamamlandı deyirik. Proqramlar yeniləndiyi zaman telefonu yavaş işləməsinə məcbur edə bilər. 8-ci addım telefonun sistem yeniləmələri haqqında olacaq. Hər telefon qurucuları tərəfindən yenilənir və yeni funksiyalar, yeni özelliklər gəlir. Tövsiyə edirəm ki, telefonu aldığınızda hansı yeniləmədədirsə, o yeniləmədə də qalsın. Çünki bu yeniləmələr telefonu donmağa, isinməyə, yavaş işləməsinə gətirib çıxardır. Yeniləmələrin yaxşı işi budur ki, yeni funksiyalar, yeni özelliklər gəlir və çox işimizə yarayır. Amma bəzi pis funksiyaları da ola bilir, telefonu zəif işləməyə və bataryanın tez bitməsinə gətirib çıxarda bilər. Bu sizin istəyinizə bağlıdır. İstəsəz yeniləyin, istəməsəz yeniləməyin.
9-cu addım telefonun yaddaşı haqqında olacaq. İstifadə etdiyimiz bu telefonlara gücünə və özəlliklərinə görə yaddaş miqdarı verilir. Məsələn, bu 8 olsun, 16 olsun, 32 olsun, 64 və daha yuxarısı ola bilər. Tövsiyəm odur ki, bu işlətdiyimiz yaddaşın, məsələn, 32-dirsə, 32-nin ən azı 10 GB-ın boş saxlamalıyıq. Bu yaddaş çox dolduqda telefon zəif və dona-dona işləyə bilər. Yəni, tövsiyəm odur ki, istifadə etdiyimiz yaddaşın yarı qədərin boş saxlamaqdır. Çox doldurmağa ehtiyac yoxdur, həm də çox proqram falan yükləməyin telefona. Yaddaş çox dolu olduğu zaman telefon donur və yorulmağa məcbur qalır. Ona görə də bir qismin boş saxlamanız daha yaxşıdır. SD kartınız varsa, musiqi, şəkil videolarınızda SD kartı ata bilərsiniz. 10-cu və son addımımız telefonun cloud hesabı haqqında olacaq. Hər telefonun özünə məxsus account hesabı olur. Məsələn, Samsung account, Mi account hesabı ola bilir. Tövsiyəm odur ki, bu account hesabını qapalı edin. Bu account hesabı telefonda olan verilərinizi yedəkləyir və telefonu donmağa, isinməyə, açmağa məcbur edir. Bunu bağlı etsəniz, əgər telefonda yedəkləmələr olmayacaq, amma istəsəz aktiv də edə bilərsiniz, çünki şəkilləriniz, videolarınız, kontaktlarınız bu hesaba yedəklənir. Tövsiyəm odur ki, bağlı edin və format edəcəyiniz gündən bir gün əvvəl aktiv edin, istifadə edin o formada. Videomuz bu qədər idi. İnşallah işinizə yaramışdır. Suallarınız olarsa şərhlər bölümündə gözləyirəm. Mənə dəstək olmaq üçün YouTube kanalıma abunə olun və videoma like atın. Gələcək videolarda görüşərik. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.